Qismən səfərbərlik çərçivəsində Rusiya Federasiyası Silahlı Qüvvələrinin sıralarına çağırılan Rusiya vətəndaşları aylıq azı 205 min rubl, təxminən 5700 manat alacaqlar. Axaraz Oxuaza istinadən xəbər verir ki, bu barədə Yakutiyanın hərbi komissarı Aleksandr Avdonin briefing zamanı bildirib. Səfərbərliyə çağırılan bütün vətəndaşlar müqavilə əsasında xidmət edən hərbi qulluqçulara bərabər tutulurlar. Vəzifəsindən və hərbi rütməsindən asılı olaraq eyni miqdarda 205 min rubldan başlayaraq pul müavinəti alacaqlar. Avdonin qeyd edib ki, ilk növbədə hərbi xidmətə 3 il əvvəldən çox olmayan müddətdə hərbi xidmət keçmiş, həmçinin hərbi xidmət bacarığı olan gənclər cəlb edilirlər. Qeyd olunur ki, bölgələr dəstək tədbiri kimi vətəndaşlara əlavə məbləğlər ödəyə bilərlər. Xatırladaq ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin dünən 21 sentyabr tarixində ölkə ərazisində qismən səfərbərlik elan edib.